Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Nazirinin təsdiq etdiyi 2023-cü il hazırlık planına uygun olarak Azərbaycan ordusunun artilleriya bölmeleri ile döyüş atışlı taktiki təlim keçirilib. Bu barədə Oxu24.com Müdafiə Nazirliyindən məlumat verilib. Təlimdə qısa müddət ərzində yer dəyişmə edərək atəş mövqeylərinin tutulması, mina atan və artilleriya qurğularının döyüş vəziyyətinə gətirilməsi üzrə fəaliyyətlər məşq etdirilib. Praktiki atışların icrası zamanı təyin edilmiş hədəflər yüksək dəqiqliklə məhv edilib və qarşıya qoyulan tapşırıqlar uğurla icra olunub. Təlimin keçirilməsində əsas məqsəd atəş vasitələrindən düzgün istifadə etməklə tapşırıqların vaxtında və dəqiq icra edilməsi üçün şəxsi heyətin praktiki vərdişlərinin artırılması, eləcə də komandir heyətinin bölmələri idarə etmə bacarıqlarının təkmilləşdirilməsidir.